Ahmetciğim istediğinde konuş. Sen konuştuğun yeri videoda kesebiliyorum. Tamam? Narahat olma. Ben bitirmemi bekliyorum. Bak tamam. Geçsin. Olmaz. Geçmeden önce söyle. Geçiyorum. Böyle yapacağım. Susacağım. Sen geç. Sonra devam edeyim videoya. Keseyim orası. Bəli. Dünən sizə göndərdiyim digər feilimiz go idi. Go nə deməkdir? Getmək. Yəni, gələcək zamanda mən I will go desəm, yəni mən gedəcəyim. Bundan öncəki videoya baxmışsam, burada detallara girmədən. Yenə bilirik, gələcək zamanımız nə ilə düzələcək? Will ilə düzələcək, burada yazmışam. Gələcək zaman inkarı will not, gələcək zamanda will qabağı keçəcək, hamısı go, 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 go olaraq qalacaq. Burada heç bir dəyişiklik, heç bir şəkilçi əlavə olunmayacaq. Şəkilçi sadəcə indiki zamanda əlavə olunur, o da he, she, it də s şəkilçisi. Sadəcə olaraq burada go sözü o ilə bitir deyə goes. Yaxşı səslənmir qulağa. Ona görə bir e də əlavə ediblər burada. Olacaq goes, goes, goes belə. Daha sonra fərqliliklər burada var. Göy markerdən eləmişəm. Burada he, she, it də does olur. İnkarda isə doesn't olur. Bir də əsas məsələmiz yenə gəldi qaydasız feilimiz go-nun keçmiş zamanına. Keçmiş zamanı qaydasız şəkildə düzəlir. Olur went. Mən getdim, sən getdin. Hamısında oldu went, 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 went. Sadəcə burada dəyişdi, went-ə dönüşdü. Lakin sualda yenə də did qabağı keçir deyə. Go qalır, go qalır, hamısı olur, go, go, go. Həmçinin də inkarında, I didn't ilə düzəlir, mıxı gəlir didin yanına, onu inkar edir. Oldu, go, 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 go. Yəni, mən getmədim, keçmişdə mən harası getmədim. You didn't go, sən keçmişdə harası getmədin. Tapşırıqları yoxlayın, zəhmət olmasa mənə göndərin. Bir dənə cümlə yazın ki, düzdür, yəni hamısını düz elədim. Yaza bilərsiniz, sağ üçün, go, düzdür. Bunun əvvəlki sözümüzə isə o, yanında yazın düzdür. Yəni ki, hansı sözlərdə sizdə düz oldu, səhv oldu, onları mən bilim. Zəhmət olmasam, sizin proqresinizə baxmaq üçün, əgər sizə çətin deyilsəm, səhvlərinizdə nə olsa, zəhmət olsa, səhvlərinizə göndərin, mənimlə paylaşın, birlikdə çözək, birlikdə baxaq ki, siz niyə oralarda səhv edirsiniz.